Bugün Lənkəranda Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsi və Mühafizə hissələrinin Cənub bölgəsi üzrə regional müşavirəsi keçirilib. 2016-cı ilin birinci yarımilinin yekununa həsr olunan müşavirədə Baş Mühafizə İdarəsi Katibliyinin rəisi və Cənub bölgəsi üzrə mühafizə şöbələri rəhbərləri ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, önünə gül dəstələr düzüblər. Daha sonra müşavirə Lənkəran şəhər Heydər Əliyev mərkəzində davam etdirildi. Müşavirədə çıxış edən Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsi Katibliyinin rəisi Kamal Abbasov idarənin strukturu və fəaliyyətindən danışdı. Bildirdi ki, Daxili İşlər Nazirliyinin nəzdində Baş Mühafizə İdarəsinin yaradılmasında məqsəd fiziki və hüquqi şəxslərə mənsub olan bütün mülkiyyət formalarında olan obyektlərin və əmlakın saxlanması yerlərinin qorunmasının haqqı ödənilmək qaydası ilə təmin edilməsi üzrə xidmətlərin göstərilməsidir. Baş Mühafizə İdarəsinin tərkibində bir alay, 12 idarə, 18 şöbə və 20 bölmə daxildir. İdarə Respublikanın 38 şəhər və rayonunda mərkəzi mühafizə məntəqəsi vasitəsilə obyekt və mənzillərin mühafizəsinin təminatını həyata keçirir. Baş Mühafizə İdarəsinin əməkdaşları tərəfindən respublika üzrə 14.000-ə yaxın obyekt və 5.500-ə yaxın mənzil qorunur. Həmçinin 1700 digər xidmət obyektlərinə nəzarət olunur. Kamil Abbasov çıxışında qeyd etdi ki, qorunan obyekt və mənzillərin sayı ümumilikdə 1300-dən artıqdır. Təkcə bu ilin 5 ay ərzində Baş Mühafizə İdarəsi və onun mühafizə hissələri tərəfindən 90 oğurluq hadisəsinin qarşısı alınaraq 40 nəfər yaxalanıb. Mühafizə İdarəsinin əməkdaşları tərəfindən 20 ədəd silah və 1433 ədəd döyüş sursatı aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Bu ilin birinci yarım ilində 47 digər cinayətə görə 56 nəfər, axtarışda olan 404 nəfər, ictimai qayda pozuntusuna görə 536 nəfər saxlanılıb. Daha sonra Cənub bölgəsi üzrə mühafizə şöbələrinin rəislərinin çıxışları dinlənildi. Lənkəran rayonlararası mühafizə şöbəsinin rəisi Kərəm Ağalarov çıxış edərək bildirdi ki, bu ilin 6 ay ərzində şöbə tərəfindən ictimai əsaşı pozan 16 nəfər saxlanılıb, 2 oğurluq hadisəsinin qarşısı alınıb, 6 nəfər saxlanılaraq Lənkəran şəhər rayon polis şöbəsinə təhvil verilib. Müşavirənin sonunda Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsi Katibliyinin rəisi bildirdi ki, Baş Mühafizə İdarəsi tərəfindən bu ilin 6 ay ərzində etibarlı mühafizə xidməti 100% təşkil edilib. Bu nailiyyətlərin əldə olunmasına Baş Mühafizə İdarəsi və yerli mühafizə hissələrinin 10.000 ədək əməkdaşı cəlb edilib. Bildirək ki, Cənub bölgəsi üzrə 700-ə yaxın obyekti mühafizə hissələrinin 500-ə yaxın əməkdaşı qoruyur. Ümumilikdə bölgə üzrə 200-ə yaxın obyektə mərkəzi mühafizə məntəqəsi tərəfindən nəzarət olunur. İsmail Cəfərli, Mübariz Sayev, Lənkəran.